bizim banka pulumuz borcu olan, banka borcumuz olan. Gecənin kəsib gəlib başımızın üstünü kəsərlər, bizim borcumuzu elə bir evimizi müsahibə edirlər. Amma başqa orada qoşulur bizim pulumuzu verir. Mən Məmmədova Elmirə Gülməmməd qızı, Naxçıvan şəhərində Naxçıvanda yaşayıram. Yoldaşım mərhum Rəşid Möhsün oğlu. Ondan ötəri mən bu şeyə çıxmışam ki, mənim səsimə səs verəsiniz. Çünki mənim yoldaşım Rusiya Federasiyasında 15 ildir işləyib, əziyyət çəkib, əlin qabarından, anının tərindən pul qazanıb. Rusiyaya inanmadığına görə Azərbaycanın United Credit Gəncə filialına pul qoyubdur. O 4 il Azərbaycana gəlməmək şərti ilə elə bir ki, özü qoyduğuna görə bəzi qohum əqrəbələrə də pul göndərirdi. Ondan sonra gəldi ki, pul götürsün may ayının 29-u, 2015-in may ayının 29-u. Orada bunu aldadırlar, deyərlər ki, Nərminə xanım, Nərminə Dərgəhzadə, Nazim qızı oranın direktoru olubdur. 2007-də standart banka qoyubdur. 2007-dən buranın faizi çox olduğuna görə gətirib qoyub United Credit Bankına. O 2009-da. 2009-dan 2011-ə qədər özü hər il gəldikcə az-az aparıb qoyub, qoyandan sonra 2011-dən sonra Azərbaycana gəlmədi. Zəmi 108 min, yox zəmi çoxdur, pulu çoxdur. Ancaq bizim işimiz məhkəməyə düşdüyünə görə, bizə güya ki, bunun pulunun hamısını kəsiblər, doğrayıblar, 108 min pul ediblər. Amma mənim yoldaşımın özünün, hesablasan, hesab şeylərsə qalsa, 108 min deyil, çoxdur. Yəni 108 min öz puludur, milli puludur. Amma dollar hesabına 179 min dollardır. Ancaq bunun milli pulu çıxartdılar işləriyə. Mənim yoldaşım özü Azərbaycana gələndə may ayının 29-u gəldi, getdi ki, bankdan pulu götürsün. Amma mənim yoldaşımı bankda aldatdılar. Ramal Camalov mənim yoldaşıma deyib ki, Nərminə xanımın yoldaşı şey olubdur, infarkt keçirib Bakıdadır. Mənim yoldaşım buna inanan görə bu əlinə kitabçasını alıb, bunların istəyibdir kitabçasını qaralayıb, illəri pozublar. Mənim yoldaşım elə bir insandır ki, o şey olmaz. Bu hesaba yoldaşımı Rusiyada öldürdülər. Çünki niyə mən bu şeydə şübhələyəm? Ona görə belə şübhələyəm ki, mənim yoldaşım may ayı gələndən sonra avqust ayı Azərbaycandan gedən Masallı rayonunun Əliyev Cavad, Ağababaoğlu, bir də Sumqayıtdan gedib. Bunu avtotek kimi tutub göndəblər öldürsün. Gedirlər, görürlər, bostanda işləyir, öldürürlər, qaçırlar. Sonra mənim yoldaşım bunu qardaşına danışır ki, mənim qardaşı telefona zəng eləyirlər ki, öldürmüşük bu adamı. Gedirlər, görürlər, o həyətdə işləyir. Bu nə məsələ deyib, bəlkə zarafatdır. Amma sonra öləndən sonra bildik ki, dəqiqdir bu şeylər. Mən sizdən xahiş edirəm, Mehriban Əliyevə, İlham Əliyevə. Mən onlardan xahiş edirəm, mənim səsimə səs versin, bir Azərbaycan qadını kimi. Ona görə mənim işçi qüvvəm yoxdur, yoldaşımı bu yolda öldürdülər. Bu pulun hesabına mənim yoldaşım öldü. Mənim yoldaşım niyə mən onu şübhələyəm ki, ona görə ki, mənim yoldaşımı may ayından gedəndən sonra, bu adamları göndərəndən sonra, sonra mənim yoldaşım Nərminə xanım zəh vurur ki, bəs sizin bankımız dağılır, siz pulu keçirdək, sən davranış ver, mən başqa banka keçirdim. Mənim yoldaşım da fikirləşir ki, nədir, mən bu boyda pulun hesabına nədən aparım keçirdim başqa banka? Başqa banka bu nətə mən pulumu keçirdə bilər bankdan, mən olmasa. Durar, sərf sənətini götürər, gələr. Gələr, gedər, görər ki, bunun pulunun hamısını mənimsəyiblər. O 30 min bu 4 il Azərbaycana gəlməmək şərtindən bunun pulunu mənimsəyiblər. Bəs 30 min bunun adına kredit götürüblər. Bu gələr, gedər, aparar, verər Karabisiyaya. Orada Zehin Quliyev buna deyək ki, ən axırıncı adam sizsiniz. Mənim yoldaşım da ki, gedir ki, 4 illik gəlmədiyinə görə sənət gətirsin. Baxır, görür ki, sənət gətirməyə gedəndən sonra da buna deyilər ki, məhkəmə olanda sizi çağıracaq. Bu da gedib, gedəndə noyabr ayının 22-si gələcəkdi Azərbaycana ki, bu məhkəməyə görə. 22-si gecəsi saat 6-da iradəsində qətl yetiriblər. Yenə həmin adamlar Azərbaycana gedən. Bir gün əvvəl 23-ü gəlməli idi, 22-si gecəsi öldürürlər. Mən şübhələndiyim, mən bütün bir yerlərə, bütün adəti orqanlara şey verdim.
məlumat da verdim, xəbərdarlıq da elədim. Orada Rasiyada mənim qoldaşımı rəhmətli məhrumu gətirdilər evə. Onda da bu söhbət getdi. Amma heç kəs bu şeylə ki, gəlir oradan soğuru gələ. Nədən orada tutulubdur, düzdür. Bir nəfər tuturub, burdaşı kimi. 4 nəfər, 3 nəfər kütələrdə gəzir, bir nəfəri tutublar. Nəyə görə o elə gəzir ki, mən sizdən heç nə istəmirəm. Dövlətimdən mən öz yoldaşımın anının tərinə qazandığı pulu istəyirəm. Mən özüm xəstə adamam, 2 dənə xırda uşağım var, işləmirlər, 170 manata biz gözümüzü dikmişik. Mənim yoldaşımın dollarını, Cehun Quliyev. Mən neçə dəfə Cehun Quliyevin yanına getdim. Cehun Quliyev Karaksiyada müstəntiqdir. Mən yoldaşım öləndə, mən getdim, bu axırıncı o vermişdi bu məhkəmiyə. Orada Cehun Quliyev baxırdı. Mən neçə dəfə getdim bunun yanına, məsləhət elədim. Dedim, mən belə şübhələnirəm, belə eləyirəm. Bəs mənim yoldaşımın pulu məndir. Elmirə xanım deyirdi, siz narahat olmayın. Prezidentimizin əmri budur ki, bu pulu alıb verəcəyik. 8 aydan biz getdik gəldik. Axırda Cehun Quliyev mənə əsəbləşdi. Mən də onu əsəbləşdirmə görə yazdım Kəmran Əliyevə. Mən sonra telefonla mənim Cehun müəllim zəşmurdu ki, sən məktubu geri kəsək. Dedim, niyə? Ona görə ki, mən sizin işinə baxıram, dedim, ola bilməz, mən istəyirəm Kamran müəllim özüm yanına gələm. Sonra mənə apardı onun yanına, mən getdim, o mənə dedi ki, prezidentinin əmri budur ki, bütün nə qədər başlarda yeyilən yeyintilər var, bunu eləyəcəklər. Biz də bunu saxlamışıq ki, bizim pullarınızı gətirsinlər, versinlər. Ha gözlədik, olmadı. 24, may ayının 24-ü mən getdim, çağırdı mənim əlimə, verdi ki, sizin sənətinizi göndərmişik Gəncənin ağır cinayətlərinə. Mən başa düşmədim, ağır cinayətdə də getmişəm, sevindik əzru, üzrə mən narahatam ki, ona görə çox həsəbləşirəm, çox narahatam. Deyir, biri gedir özünü damlana atır, deyirlər, biri at da damla. Çünki yəsizlikdən, yəsi olsa bu dövlət, mən İlham Əliyevə, Mehriban Əliyevə inanıram, o bu şeyləri bilmir. Hamısı saxta sənətlə, mənim yoldaşımın sənətlərini də saxta eləyirlər. Getmişəm, sevindik, düzdür, mənim yoldaşım Rusiya vətəndaşı olduğuna görə mən onunla zaqsda deyiləm. Varisi evladımdır. Ancaq mən oraya gedirdim ki, mən çox şeyləri mən bilirəm, mən danışım. Sevindik, mənim gözləyirəm, danışmaq bu kərədə mənə çığırır. Çığırma, çıxardadım səni işiyə. Aman ki, cinayətkər danışanda belə sakit-sakit qulaq atır. Çünki dibinə pul alıb qoyubdur. Mən nədən bu sözü deməməliyəm? Məhkəmənin hakimi. Ona görə ki, neçə dəfələr məni istəyib ki, orada hesləndiyimə görə, danışdığıma görə eləsin. Amma mən sizdən xahiş edirəm. Bir Azərbaycan qadını kimi. İnsan, mən özüm İlham Əliyev televizorda danışanda deyirdi ki, məmurların pavonları vətəndaşlardan artıqdır. Amma elə olur ki, məmurlar vətəndaşları ayaqlayırlar. Hansı qabı, Ramin Yusubovun qapısına kimi getmişəm, getmişəm məhkəmiyə, getmişəm, qəbul eləməyiblər, mənə hələ orada hisslənirlər ki, olmaz gedin, təbəqə-təbəqə gəlin və nə qədər biz məhkəmələrdə gəzəcəyik, nə qədər bu şeylərin dalına düşəcəyik. Mən heç nə istəmirəm, mənim yoldaşımın korrupsiyada dollarını verməyiblər. Biz görməmişik, biz getmişik bankdan pul götürməyə. Mənim bu dəqiqə bancıda kreditlə pul götürmüşəm, mənə pul tələb edirlər. Mənim gütməmişəm, əlaqsız qızım götürübdür. Bəs nə yaxşı onun tələb edirsiniz, məhkəmiyə verirsiniz. Və mən məhkəmiyə vermişəm. Gəlirəm pulum istəməyir, baxıram 100 dollar mənim, 108 mənim yoldaşımın puludur. Ancaq dolları yoxdur. Niyə? Bu vətəndə qazanmamışdı ki bu pulu. O Azərbaycan, Rusiya vətəndaşı idi, Rusiyada qazanıb göndərmişdi bura. Mən sevindik, məlumə eləmək ki, durub danışanda ki, mən yoldaşımın dollar pulanı deyir, keçirdik, şey eliblər, daha nədir, dolları eliblər Azərbaycan pulu. Mən başa düşmədim, biz banca inanıb, banca dolları dollar kimi qoyuruq və verəndə siz pulu, milli pulu keçirdiniz Rus puluna, Azərbaycan puluna, nədən yanına dollar kimi qoymuşam. Dollar kimi də mənim pulumu ver. Heç dollar kimi də verir bax mənim pulumu. Mənim yoldaşım burada olmadığına görə, ölüb daha ölünü nətər elə bilərsən, təzən gedib ölü gəl deməyəcək ki, bu belədir. Sənətli sübutdur, əlində dollar. Dolları dollar kimidir, milli pul kimidir. Mənim yoldaşımı bu yolda öldürdülər. Mən həmişə əlaqüstə hələ yazmışam Gəncənin məhkəmələrinə də yazdım ki, mənim evladımın özümün başımla güc gəlsiyorsa, mən bunlardan şikayətçiyəm. Çünki nəyə görə mənim yoldaşım bu yolda öldürdülər. Mənim yoldaşım 15 il Rusiya ilə vətəndaşı oldu, öldürmədilər. Nədən gəldi Azərbaycana may ayının 29-u yoldaşım bu işin üstü açılandan sonra oktyabr ayı gəlib burada iş açılandan sonra gələcəkdir məhkəməyə, mənim yoldaşımı öldürdülər 22-ci gecə saat 6-da. Ona görə həmin adamlar, buradan gedən adamları öldürüb. Mən sizdən xahiş edirəm, Mehriban Əliyevdən,
İlham Əliyevdən. Mən onlara inanıram. Bu şeydə onların xəbəri yoxdur. Mənim səsimə səs versin bir Azərbaycan qadını kimi. Mən ayrı vətəndə yaşamalı deyiləm ki. Nərminə bancın əvvəl baş mühasib olub, sonra keçib müdür olubdur. Mənim yoldaşım da buna inanıb da, elə bir özdə elə danışır ki, deyirsən, bəlkə elə bir müdür deyilə, elə bir ki, haradasa bir vəzifədə oturan bir adamdır. Biz də hələ bizim yanımıza keçir, gülə-gülə keçir. Bunu məhkəbədən ötürürlər, gedir 3 il azadlıqda məlumdur. Bəs bunları niyə tutmadılar, bu boyda pullar yiyir. Bir təhmən deyiləm ki, 15 nəfərdirlər. Bir dəfə Vahid Ağababaoğlunu tutublar. Aman elə bir ki, mənim yoldaşım, ondan başqa başqaları da var. Ağsaqqallar, çəkbər hamısı gələn imkanı yoxdur. Mən qalmışam belə, ona görə imkanım yoxdur, gözüm qəssəyəm. Heç bir deyildi ki, güvən yoxdur. Açıq cəmiyyət olduğuna görə, mənim yoldaşım o qədər inandırıb ki, o da elə bir ki, əvvəl qohumlar qoyduğuna görə, təsir qohumlara verməyibdir, bura göndərib özünə. 46 min dollar göndərib nərmlərin özünə. Çeklərdə peçat vurdurubdur, ancaq elə bir ki, bunu verməkdir, yəni keçirtməkdir banca. Mən 44 mini nərminədən istəyirəm, qalan pulumu da bankdan istəyirəm. Nərminə də elə bir ki, 44 mini göndərib, biz sabah nərminə elə bir ki, 2013-dən sonra nərminə inanıb. Ondan əvvəl 2011-ə qədər özü salıbdır. 2011-dən sonra 4 il Azərbaycana gəlmədi bu. Ona görə ki, 2013-dür, 2012 qohumlar göndərib, bacımın yoldaşı, bacımın oğlu. Ondan sonra Nərminə inandırıb bunu özünü. Ondan sonra Nərminənin özünə göndərib, 44 min dollar. Nərminə bunu çekləri peçatladırıb, ancaq banka keçirtməyib, özündə qalıbdır. Biz indi belə bilirik. Sonra mənim indi belə də bir fikrim var ki, biz getmişik ki, bankdan, eşitdiyim televizorda mən özüm qulaq astım ki, bankda pullar verilir. Hələm elə belə şey pulları, o... Sortalamış pullar. Mən getmişəm başdan sortalamış pullar da istəyim. Getmişəm ki, mənim başda mənim yoldaşım sortalamış pullar da yoxdur. Nədən mənim başa düşmədim? Bu pullar hara getdi? Mən sizdən, mənim sözüm odur ki, bax, mən hara getməliyəm, neynə məliyəm? Mən sizdən başqa heç bir yolum yoxdur. Gəlirik sizin yanı qəbulunuza qoymurlar. Neynəyim? Özümü damdan atıb öldürməli deyiləm ki, dəlidir. Mən indi uşağım öldüməli deyiləm, ayrı vətənə çıxıb getməli deyiləm ki. Mən səndən ayrı pul istəmirəm ki, sizdən xaricim budur ki, mənim yoldaşımın haqqını istəyirəm. Ama mən deyirdim, ayrı yoldaşıma deyirdim, nədir qazanmışam bunu? Deyirdi ki, mən onu əlim nədir, fəhlə olub, qışlarım taksi. Deyirdim, niyə bir manat verib ki, etmirdin ya belə? Deyirdi, ona görə ki, onu fikirləşirdim, səhər onu iki, bir uşaqlarım üçün. Mənim gəlsinə şəraitim də çəksinlər, evim, eşiyim, heç bir şəraitimiz də yoxdur. Ona görə ki, uşaqlar görbə olduğuna görə, yoldaşım dedi ki, yığaq, sonra uşaqların gələcəyi üçün. Mən indi neyinə məliyəm? Banca belə müraciət elədi, mən belə gitmişəm banca ki, və başda getmişik banca, başda deyirik, başda deyirək çeçənlərin deyil. Biri deyir, nə bilim, mən çox bilmirəm ki, axı, belə gedirsən, bir-ikidən artıq sözlər deyilər, sonra heç səhvən çıxıb gəlirəm, nə qədər, 2 ildir mən məhkəmələrdə gəzirəm, bu boyda məhkəmələrə qadınlar gedər. Ya, mən pulumu istəyirəm, daha ayrı pulumu istəmirəm ki. Yox, mən bir dənə onu bilirəm ki, mənim yoldaşım bu yolda öldürdülər. Mənim yoldaşım özü sağ qalsaydı, özü gedib öz tələb edəcəkdir. Mən özüm indi ona narahatam ki, mənim yoldaşım, bax, illa axtarsınlar, arasınlar, əslində qalsın, mən sorbi istəyirəm. Mənim yoldaşımın pulu, biz faizini də götürmüyük mənim yoldaşım, bir qəpiyinə də. Hesab kitabı qalsa bu 200, nədir, 108 min deyil, dollar 178 mindir, o da heç deyil, əgər faizindən sonra 300 mini keçir. Çünki mənim yoldaşım hesablamışdı. Gəlib vəkili tutanda, vəkil də tutmuşdu özünə, ölməmişdən qabaq. Vəkil demişdi ki, demişdi nə qədər lazımdır, deyibdi ki, mənim bu boyda pulum var. Biz inanmadıq, dedik ki, inanmadıq deyənə belə yox, elə danışırlar ki, görək ki, mənim yoldaşım bu boyda pul boyamaz. Biz yeməmişik onu, nə mənim iki uşağım, nə özüm. Elə ancaq elə pensiyanın, nə bilim, biraz kənd həyatı olur, mən özüm Azərbaycan Naxçıvanda yaşamışam. Özüm də mən heç Naxçıvanda yaşamamışam, elə bir Azərbaycan qadınıyam. Bəs bizim səsimizə kim səs verəcək? Bir dənə desinlər, bilim. Gedirsən, getim Ramin Yusubovun müdafiələr nədir, bilinci, getim qapısının ağzına çatanda sözümü deyəndə, biraz narahat danışan kimi mənə çığırdı üstümə. Sonra gördü ki, mən xəstəyəm, mənə qatı, yaxşı-yaxşı. Sonra mən deyil, gedin plan şey eləyin. Gedirsən, bankin şeyə deyilər, gedin bizlik dəyil, bankda nüfusunu elan edibdir. Və alıb yeyəndə,
Və məsəl üçün bu boyda pulun dalına keçəndə belə fikirləşmirdi ki, bankı niyə nüfuz edib? Və bankı nüfuz edibsə, Azərbaycanın beynəlxalq bankı var. O, onu pul keçirdir, nədaxı, faiz verir. Nə yaxşı, mən istəyirəm, evi var, ev versin, pulum var, pulumu versin, az-az versin. Nəsə mənim pulumu versin. Mənim uşağımın atası onu illik acıqa yığıb ki, balalarının üçün. Mən indi nə etməliyəm, nə iş görməliyəm, heç özüm də bilmirəm. Bizim işimizi ağır cinayətlər sevindi, saxladı, iki ayda məhkəməni dayandırdı. Ona görə dayandırdı, mən də deyir, bizə deyir ki, pulu alıb verəcəyik. Bu, bir də gördüm ki, kağızı yazıla verdilər ki, baxılmamış. Mən də dəli oldum. Necə yəni baxılmamış? Belə şey ola bilərmi baxılmamış? Dedim, elə şey ola bilməz. Sonra mən apardım, apellyasiya məhkəməsinə verdim. Elə birdən mənim pulum yoxdur, imkanı yoxdur, gedim vəkil tutam, gedim kimsə tutam, gətirəm. Elə bir dənə tanış, donuş, ona yavlarım, buna yavlarım, 5 manat ona verim, ya məktub yazdırım, 3 manat ona verim, məktub yazdırım. Nəyə görə mən bunları eləməliyəm? Həmin pulum getsin, həmin yoldaşım ölsün, həm də mənim indi də əziyyət çəkim. Mən əziyyət çəkmək istəmirəm. Səsmə, səs versin, xarş edirəm, mənim pulumu gətsinlər, versinlər, mən əlzəmi dalı götürə bilərəm. Pulumu, faizi ilə bərabər pulumu istəyirəm. Ona görə ki, yələn indi sevindik məlumin getdim qapısının ağzına, ora, sənə tələ, gülür yanından keçir. Mənim yanına gül keçmənə deyir ki, bəs sən nə tələ şey işləyirsən? Hakimsən, sən nədir qanundan işləyirsən? Və qanun, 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 nə qədər qanun, qanun haradadır, gəlsin deyim, görüm. Mən bilirəm ki, buna İlham Əliyevin xəbəri yoxdur, Mehriban Əliyevin xəbəri yoxdur. Mən getdim Ceyhun müəllimə dedim ki, getmişəm Mehriban Əliyevin qəbuluna. Mənimlə qatdı ki, onun ərizəsi bizə gəlir. Karabisiyada bizə gəlir. Mənə də uşağa deyir ki, sən get deyir. Uşaq tiyək girmək istəyir, mən qoymuram getsin. Deyirəm, mən istəyirəm anayam. Dedim, deyir, sən xalasan. Dedim, niyə xala olurlar? Mənim orada ananın, xalanın adı, familiyası olmur ki. Sonra mənim uşağım Zəhmir Şahid Zeyhun müəllim, birinci sevindik müəllim 54 deyəndə mənim özü ağladım, narahat oldum. Özüm Naxçıvandaydım. Uşaq mənə telefonda zəng eləyib ki, amma bizim pulumuzu indi eləyiblər 54-mi? Bu telefonla Zeyhun müəllimə zəng eləyib ki, Zeyhun müəllim, bizim pulumuzu belə deyirək, bəyaxçı eləyiblər deyir. Sən bilmirdin, mənim deyir sözümü gedib hakimin yanında danışa da mənə deyəcəklər. Uşaqla uşaq kimi danışan müstəntiqdən nə gözləyərlər? Nə gözləyərlər? Müstəntiq də uşaq o sözü deyərmi? İndi mən də istəyirəm müstəntiq çıxsın qabağa görüm. Mənim yoldaşımın 178 min dollarını niyə verməyibdir? Niyə verməyib? Nəyə görə verməyib? Desin da, mən bilim ki, günahkaransa gəlsin mənə tutsun alıbasını. Bəli, mən istəyirəm. Mən nəyə görə bu saxta yollarla yeyib, çevirib, ciblərində ciblərə minəndə, xarici maşına, nərminə xarici maşına minib verir. 44 min deyir, apadım, verdim deyir, şeyə, kələmətə, kələmət yox, nədir oğlan, sevinliyə, mənim işimi deyir, düzəltdi. Nədən? 44 min onu verir, gətir mənim pulumu verir. Tüm qocaya, qasıya deyib, gəldi, gedib, Ramallan Caval evi satırmış. Ramallan Caval deyib ki, satmayın, 44 minlə mən özümü qutarmışam, sizi də qutaracaqam. Yaxşı qutaransa gəlsin mənim pulumu versin, mənim yetimlərimin pulumu versin. Düzdür, mən oxumamışam, savadsızam, çox şeyə narahatam, əsəbləşirəm, danışıram. Amma dəqiq ilə mən gəlim, oturum qabağına danışıram, insan deyir, ağlamağı gəlir. Bütün nevrimlə az qalım deyirəm ki, güllə versin, hamını biçim öldürüm. Ona görə ki, qanunsuz var burada. Niyə qanunsuzluğunda mənim pulumu yeyiblər? Niyə? Hələ istəyəndə də gülürlər mənə. Nəyə görə gülürlər? Çünki özəl qazanmayıb axı. Müf bu, dalırlar, qoyurlar ciblərinə və sələm getdilər. Özə sevinirlər. Yanınızda da keçirdik ki, minik xarici maşına gedir. Yanında da qol bəyləri. Nədən? Yan əlminə niyə küçədə gəzir? Ramad Zamalov niyə küçədə gəzir? Mənim yoldaşımı saxta sənətlə götürüb kitabçasını 54 yaşında kişini allatmaqdır. Nə deməli sözdür? Özə bu Azərbaycanda qazanmamışdı ki bu pulu. Rusiyada qazanmışdı onu. O, orada nə zulümlə qazanmışdı? Deyir, mən ona nə qədər deyirdim ki, sən niyə belə əziyyət çəkişdən yiyirsən, deyir, yox. Mən 17 il uşağım olmayıbdır, mən uşaqlarımın gələcəyi üçün fikirləşmişəm. Bizim banca pulumuz borcdur olaq, banca borcumuz olaq. Gecələ gəçib gəlib başımızın üstünü kəsərlər, bizim borcumuzu, elə bir evimizi müsahibə edirlər. Amma baş bu boyda qoşulur, bizim pulumuzu vermir. Elə gedirsən, qapısının ağzına heç qoymurlar. Elə burada oranın böyüyü yoxdur, hamısı itibdi qaçıbdır, nəm hara gediblər, mən bilmirəm. Çünki mən Mehriban xanıma xüsusi hörmətim, İlham Əliyevi bəlkə atamdan da çox istəmişəm. Çünki mən atam kimi, bir el qızı kimi, həmişə bir söz deyiləndə mən onun dalınca arxa olmuşam. Demişəm, yalan sözdür, belədir. Amma indi bilsən nəyə görə İlham Əliyevə, Mehriban Əliyevə deyirəm ki, çıx bu sözə səs ver.
Çünki mənim evladlarım yetimdir. Bir adamın, bir evladı yetim olan, elə bir siz, elə bir ki, bir dənə müharibəyə gedir, müharibə kimi bir şeydir bu. Bizi atıblar ayaq altlarına. Mənim iki yetimim var, mən nəyə saxlamalıyım o yetimi? Mən sizdən xahiş edirəm, Mehriban Əliyev, İlham Əliyev. Sizdən xahişim budur ki, Mehriban xanım, mənim səsimə səs verəsiniz. Mən bir Azərbaycan qadını kimi. Görün, nə qədər məzumu qalmışam, düşmüşəm ora, bura ağlayıb yalvarıram ki, görün, mənim səsimə kim səs verəcək? Mənim yoldaşım, mən gələndə dedim ki, niyə Rusiya vətən, Rusiya qoymadın, bura gətdin, qoydun. Dedim, mən Rusiyaya inanmıram. Ona görə ki, dövlətimizə inanıb, Azərbaycanın dövlətinə inanıb, Azərbaycana gəldi, qoydum. 15 ildə Rusiyaya qoyandı. Dedim, niyə qoymadın? Dedim, mən qoymuram. Or, buranı istəyirəm. Bura inanıb, buna da qoymuşam. Dedim, bək qoyubsan, indi axı, bu adamı öldürdülər. Bu özü yoxdur ki. Bu, o qədər insan idi ki, mənə deyirdi ki, məni müharibəyə göndərələr, mən müharibəyə gedərəm. Elə bir insan idi. Deyirdim, gülürdüm, deyirdim, vay, yaxşı, deyirdim, valla, mən deyir, orada mənə deyəndə ki, Azərbaycan belədir, mən narahat oluram. 64 yaşında adamı Allah da, o dövlətə inandığına görə gətirdi, qoydu bura. Özə inanırdı. Nə qədər inanımı var idisa, mən inanmıram ki, o elə bir inansız adam, o inanan adam olmazdı. Deyirəm ki, mənim yoldaşım inanıb gətirib qoydu. İnanmasaydı da Rusiya qoyardı. Çünki burada dedim, niyə bura qoyursan? Dedi ki, yox, mən bura inanıram, mən öz vətənimdir, öz elimdir, öz yerimə qoymaq istəyirəm. Sən mənim başıma Rusiyada bir şey gəlsə, mən o pulu ala bilmənəm. Yenə mənim uşaqlarım buradan alır. Və indi haradan alır indi? Bəlkə də Rusiyada olsa biz almışdıq bunu. Əgər mənim pulumu verməsələr, mənim pulum, mənim uşaqlarımın arxası olmasalar, xarici dövlətə gedirdim. Çünki nəyə görəmiyəm, mən başa düşmürəm. Heç çıxsınlar, bir görüm, ax, bu nədir, nə məsələdir. Təhmən deyiləm, məndən başqa o qədər ağlayanlar var, 15 nəfər idiniz. Biri qorxur gəlmir, biri məsələ üçün imkanı olmur gələ bilmir. Mən də imkanım belədir ki, getmişəm, ağlamışam, sızırdamışam ki, görün, bəlkə səsimə bir səs verirlər. Asıl deyir ki, hökmətə xəstələrdir, gedirəyədim görə, o deyək, müftələr yeyib qoyub dibinə. Yetim yesilə verədilər, aparadılar məsəl üçün əlillərə verədilər, mən deyədim ki, mənim yoldaşım anın tərinə qazar, qoy yesin əlillər. İmkansızlar. Axı, bu gedib imkanlılar qorb cibinə xarici maşında oturan da mən ona qəbul edirəm və mənim yoldaşım indi ölüb gedib, nə yoldaşım qaldı, nə də bizim pulumuz da getib və mən nə ilə dolanmalıyam, nə ilə də deyə mən bilim.